Salam, adım Nailədir. Azərbaycan Bacı Bankların birində məhsulların yaradılması üzrə qrup rəhbəri kimi çalışıram. Management müxtəlif resursları bir araya gətirməklə təşkilatın məqsədinə çatmaq üçün onların effektiv idarə edilməsi deməkdir. Hədəflərə çatmaq üçün planlaşdırmaq, təşkil etmək, motivasiya etmək, yönəltmək və nəzarət etmək tələb olunur. Əgər sizə ümumi iqtisadiyyat, kompleks sistemlerin qurulması ve işleme mexanizmleri maraqlıdırsa, geniş sahəli mütəxəssis olmaq istəyirsinizsə, o zaman management ixtisasını seçə bilərsiniz. Managementin əsas obyekti insanlardır. Buna görə menedjer, kollektivi idarə etmək, ünsiyyət qurmaq, çətin anlarda komandaya dəstək olmaq bacarmalıdır. Həmçinin menedjer analitik düşünceye ve çevik karar kabul etme bacarıklarına sahip olmalıdır. Menedjer olarak siz istenilen devlet ve özel şirkette çalışabileceksiniz.